Güləş Federasiyasına məxsus ofisdən 63 min manat pul olan dəmir seyf oğurlanıb. Bakı Şəhər Baş Polis İdarəsi, Nərimanov Rayon Polis İdarəsi və 18-ci polis şöbəsi əməkdaşlarının birgə həyata keçirdiyi əməliyyat axtarış tədbiri nəticəsində hadisəni törədən şəxslər Kamran Mütəllimov, Vüqar Əskərov və İmran Zeynalov saxlanıb. Araşdırma zamanı müəyyən edilib ki, şübhəlilərdən biri Kamran Mütəllimov əvvəllər həmin federasiyada işlədiyindən seyfin harda saxlandığı barədə məlumatı olub. O, işdən çıxandan sonra bu barədə tanışları Vüqar Əskərov və İmran Zeynalova məlumat verib və birgə həmin seyfi oğurlamaq qərarına gəliblər. Qeyd edək ki, hadisə vaxtı onlar İmran Zeynalova məxsus avtomobillə ofisin yaxınlığına gəlib və seyfi oğurlayandan sonra sındıraraq pulu aralarında bölüblər. Faktla bağlı cinayət işi açılıb. Əvvəllər işlədiyim Güləş Federasiyasında bildim pulu var. Təklif elədi, İmran atdı iş yollaşma. Bir də Vüqara dedim. Qərara gəldi ki, gedək orada kassanı uğurlayaq. Qapını armatınla sındırdıq. Kassanı götürdük.